Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun BMT-nin baş katibi Antonio Guterres'i ünvanladığı Ermənistanın beynəlxalq hüquqa və 10 noyabr tarixli üç tərəfli bəyanata zidd olaraq sabitliyin pozulmasına yönələn fəaliyyəti barədə məktubu BMT Baş Assambleyasının və Təhlükəsizlik Şurasının sənədi kimi yayılıb. Xarici İşlər Nazirinin Mətbuat Xidməti İdarəsindən verilən məlumata görə məktubda 10 noyabr tarixli üç tərəfli bəyanatdan sonra Azərbaycanın münaqişənin təsirinə məruz qalan bütün ərazilərdə bərpa və reinteqrasiya üzrə geniş miqyaslı işlərə başladığı bir vaxtda Ermənistanın bölgədə sülh, əməkdaşlıq və inkişafın təmin edilməsinə təhdid təşkil edən fəaliyyəti barədə məlumat verilir. Belə ki, Azərbaycanın işğaldan azad olunmuş Xocavənd rayonu ərazisində Ermənistan silahlı qüvvələrinin diversiya təxribat fəaliyyəti qeyd olunaraq Azərbaycanın müvafiq qurumları tərəfindən aparılan antiterror əməliyyatı nəticəsində Ermənistan vətəndaşları olan 62 nəfərdən ibarət diversiya qrupunun üzvlərinin saxlandığı bildirilir. Bircə bəyanatın imzalanmasından bir ay keçdikdən sonra Ermənistan silahlı qüvvələrinin Azərbaycanın beynəlxalq tanınmış ərazilərində bu kimi diversiya təxribat fəaliyyətinin Ermənistanın beynəlxalq hüququn prinsiplərini, eləcə də bəyanatla üzərinə götürdüyü öhdəlikləri kobud şəkildə pozmasının sübutu olduğu BMT baş katibinin diqqətinə çatdırılır. Məktubda Ermənistanın Azərbaycan ərazisində bu kimi sabitliyin pozulmasına yönələn fəaliyyətindən çəkindirilməsi üçün təxirə salınmaz tədbirlərin görülməsi müraciəti əks olunur. Həmçinin bölgədə mehriban qonşuluq münasibətlərinin bərpa olunmasını vəd edən bircə bəyanatın icrasının dəstəklənməsində BMT başda olmaqla beynəlxalq ictimaiyyətin mühüm rolu vurğulanır.